Değerli müştərilərimiz, super bir mənzil çəkisi təqdim edirəm sizə. 2 otaqdan ibarət 51 kvadrat metr sahəsi olan mənzildir. Mənzilimiz yeni təmirdən çıxıb, qazı, su, işığı daimidir. Sənət qupçadır. 16 mərtəbəli tam yaşayışlı binanın yerləşir 3-cü mərtəbəsində. Yanında 10 saylı tam orta məktəb, bağça. Bina yeni tikili binadır, körpü bina tikintiyə məxsuslu mənzil. Qupçalıdır, qeyd etdiyim kimi 51 kvadrat, 2 otaqdan ibarətdir. Hazır köç yaşayan mənzildir. Binanın yeraltı 2 mərtəbəli dayanacağı var. 2 ədəd surətli lifti var. Bina kompleksin həyətində bütün, yəni market, aptek, meyvə tərəvəz, yəni hər bir şey mövcuddur. Çox yaxşı kompleksdir. Yanında mərkəzi xəstəxanada yerləşir. Qiymət 71 min manatdır. Real alıcı endirim nəzərdə tutulub. Əlavə nə sorunuz olsa, əmlakçı ilə əlaqə saxlayın. Gəlin baxın. Sağ olun.